belə şeylər eşidəndə tir-tir əsir, amma heç bir əməli yoxdur. Yəni bu həqiqi qorxu sayılmır. Yəni, ona görə insanlara, yəni Allah Tala Quranda qorxun deyildiyi zaman, tələb olunan qorxu, yəni o elə bir qorxudur ki, yəni o insanı əmələ yönəldir və o qorxu insanı günahlardan çəkindirir. O ki, qaldı sevgi sözsüz ki, sevgi olaraq, yəni insanın yəni qəlbində, yəni Allah ən böyük sevgi Allah olmalıdır. Yəni ümumiyyətlə insan bilməlidir ki, yəni bu qəlb evi Allahı sevmək üçün yaradılıb. Bu qəlb Allahı sevmək üçün. Qəlbdə sözsüz ki, o hissiyat var. Yəni bəziləri bəzən hətta Peyğəmbər sallallahu əleyhi və səlləmə yəni sevgi deyəndə elə gətirir ki, yəni sevgi deməli Allah onun əmrlərini yerinə yetirmək, qadağalarına çəkinmək və Allaha onun etdiyi, buyurduğu formada ibadət eləmək bunu gətirir. Bu düzgün deyil. Yəni sevgi sözsüz ki, necədir? Qəlbdə olan bir şeydir. Hissiyatdır, sonra o sevgini tələb etdiyi şeylər var. O sevgini tələb etdiyi şeylərdən nədir? Allahın Peyğəmbər sənə əmirlərini yerinə yetirmək. Və eyni zamanda həmçinin qəlbdə olan, Allaha olan sevgi, Allaha olan sevgi nəyi tələb edir? Allahdan əmirlərini yerinə yetirmək. O sevgi qəlbdə olmalıdır. Yəni bəzən sevgiyə tərif edəndə, yəni Allahın əmrini yerinə yetirmək, qadağalarından çəkinmək o sevgi deyil. Sevginin özü deyil. O sevginin, qəlbdə olan sevginin nədir? Tələb etdiyi şeylərdir. Ona görə, yəni insan, yəni həqiqətən bu yolu düzgün davam etdirmək üçün həm Allah Tanrını sevməli və həmçinin Allahın rəhmətinə ümid etməli və eyni zamanda Allahın qəzəbindən də qorxmalıdır. Yəni bu üçü olmalıdır ki, bu seyri, bu gedişatını davam etdirməsi üçün. Bunlar olmasa mümkün deyil. Ona görə, bax, sevgi məsələsi mühümdür. O sevgidir ki, həqiqətən insanı elə bil ki, o əmələ yəni həqiqətən belə sürətlə deyək də, yəni anında yəni qalxmağa yönəldən deyə o sevgidir. Onun insan sevəndən sonra baxmaz da əmir hardadır. Ona heç bir etiraz göstərməz. Və biləndə ki, bu sevdiyinin əmri oradadır, heç bir etirazsız nədir? Ora addım atır, can atır. Sən deməz ki, niyə namaz məsələn gecə yarısı buyurulub və yaxud da səhər görsən, səhər durmaq məsələn insana ağır gəlir də. Amma sevən insan o sözləri demir. Əgər bir insan həqiqətən Allahı sevirsə və hər bir Allahın əmri ilə sevinməlidir. Bax, bu məsələ mühümdür. Bu ona görə düzgün sevgi olarsa, o sevdiyinin əmri harda oldusa, ona anında can atır və özü sevərək. Sevərək can atır. Elə bil ki, İbn-i Qeyyim Rəhməhullah bir misal kimi gətirir, deyir ki, ondan sonra yəni sənə elə bil ki, bir yaxşılıq edən insan, necə insan onu sevir və istəyirsən ki, hər dəfə o səni çağırdığı zaman sən də yəni onun çağırışına cavab verəsən. Və az sözü ki, Allah Tealanın vəsfi daha ucadır. Yəni sən də hər dəfə yəni onun çağırışına cavab vermək sevgisi olmalı və nə qədər çox olsa da onunla insan sevinməlidir və heç vaxt yəni onu ağır görməməlidir. Bax, bunu ona görə sevgi məsələsini gələ biraz oxusun. Yəni bu həqiqətən insanda yəni əmələ sövq edən və həmçinin günahlardan çəkindirən yəni ən böyük nələrdən sayılır? Yəni amillərdən sayılır. Ona görə hətta İbn Qayyim Rəhməhullah deyir ki, ibadətin əsası, yəni ibadətin əsası ilə sevgidir. Ümumiyyətlə qulluq var da, biz qul deyiriksə, qulluğun əsası iki şeydir də. Sevmək və zəlillik. Yəni bunlar olmasa ibadət sayılmır. İnsan belə quru boş əməllər olacaq. Yəni ona görə, yəni qulluğun, ibadətin bünövrəsi, əsası iki şeydir. Deməli, Allah Tealənin tam şəkildə sevmək və eyni zamanda tam şəkildə Allah Tealənin qarşısında zəlil olmaq. Bundan sonra insan çalışmalıdır ki, onu artırmaq. Deməli, bunlar artdıqca insan qulluğu artır. İnsan nə qədər sevgisi artarsa, qulluğu artır, zəlilliyi artarsa, qulluğu artır. Deməli, bunu biləndən sonra, deməli, mənim ucalmağım, sənin ucalmağın qulluğa görədirsə və qulluğu da həyata keçirən amillərdən, səbəblərdən biri sevgi və zəlillikdirsə, indi insanda sual yaranmalıdır ki, yəni bunu necə öyrənim, hansı səbəblərlə bu artır? Ona görə İbn Qayyim Rəhməhullah sonra deyir ki, yəni sevgini artıran səbəblərdən, ən əsas səbəblərdən biri Allah Tealənin sənə bəxş etdiyi nemətləri bir-bir nəzərdən keçirmək. Bax, filan nemət, filan nemət, filan. Çünki insanın təbiətində, yaradılışında olan bir şeydir ki, yaxşılıq edənə qarşı sevgi. Yaxşılıq. Deməli, biləndə ki, bütün bu yaxşılıqlar hamısı Allaha qayıdır, gör, bir-bir nəzərdən keçir, yadına saldıqca necə sevgi yaranmasın. Və həmçinin insan necə Allahın qarşısında zəlilliyini artırır? Allahın qarşısında zəlilliyini
öz ayıblarını, öz günahlarını xatırlamaqla. Bu boyda nemətlərlə yanaşı, qarşı mənə etdiyim əməllərdir. Gör, nə qədər mən müqəssirəm, nə qədər səhlənkaram, nə qədər asiliklər var, nə qədər günahlar, bir-bir günahlarını, bax, bu boyda səhərdən axşama qədər nəfəs baxımından gör, insan nə qədər nemət içərisindədir. İbn-i Qayyim Rahimahullah deyir ki, insan gün ərzində 24 min nəfəs alır. Bu, hətta nəfəs baxımından o deməkdir ki, 24 min nemət, 20 gün ərzində 24 min. Hətta müasir əlində daha da çox deyir, 24 min nemət. Və insan bu qədər bunu hiss eləmir. Elə bir ki, asan olduğuna görə hiss eləmir. Amma nə vaxt hiss eləyir? O artıq nəfəsi çatmayanda, nəfəsi boğulanda artıq görür ki, nə qədər nəfəs neməti böyük nəyə. Ona görə bunlar bir-bir xatırlaması və günahlarının xatırlaması bu sevginin və eyni zamanda zəlilliyinin. Məsələn, dünyada ola bilir ki, insan rəisdir, kimsə onun qarşısında zəlil ola bilər. Ola bilsin, onun əmrini anında yerinə yetirsin, amma görürsən, o insan o rəisə qarşı və yaxud da o müdürünə qarşı qəlbində nə var? Nifrət var. Amma bu ibadət sayılmır da, amma Allahın qarşısında necə olmalıdır? İnsan Allahın qarşısında zəlil olmalı, əmrini anında yerinə yetirməyə çalışmalı və eyni zamanda bu sevgi ilə olmalıdır. Sevgi ilə, belə xoşlanmayalım. Allah fərq münafirləri necə vəsf edir? Qaydan qamı ilə sarı qamı qüsələ. Onlar namaza qalxdıqlarına tənbəl qalxarlar. Yuraunən nəs. Yəni, insanlara özlərini göstərmək üçün. Və lə yədqurun Allah illə qalilə. Onlar Allah çox az zikr edərlər. Bax, fikir budur. Amma artıq insan sevəndən sonra və düzgün artıq qorxandan sonra bütün bunlar hamısı insan üçün olur. Asanlaşır. Hətta Allahdan namaz barəsində deyir ki, innə salətə lə kəbirətə illə aləl xaşiyyə. Həqiqətən namaz ağır şeydir, böyük bir şeydir, amma qorxanlardan başqa. Yəni, həqiqətən iman zəif olanda, haqqı ilə qorxmayanda, xuşu olmayanda, görürsən, böyük bir şey ki, onun nə vaxt qəlbə yerləşdi, bütün əmir nə qədər böyük də olsa, başqalarına dağ qədər gələn bir şey, amma mömin üçün nədir? Rəbbi, o sevdiyinin əmri olduğuna görə nə olur? Asan olur. İxlasla.com saytı tərəfindən təqdim olundu.